Herkese salam. Bugün sizlərlə çox ləzzətli, yumuşaq şirniyyat resepti bölüşürəm. Hazırlanması çox asan, dadı isə möhtəşəmdir. Keçək hazırlama qaydasına. Qaba 2 ədəd yumurta və 1 stəkan şəkər tuzu əlavə edib tel çırpıcı ilə qarışdırıram. Üzərinə 120 qram qatıq, 1 stəkandan biraz az süd və 1 stəkandan 1 barmaq az duru yağ, 1 çimdik duz, 1 paket şəkərli vanilya əlavə edib təkrardan biraz qarışdırıram. Və üzərinə 2 stəkan unu və 1 paket qabartma tozunu ələkdən keçirərək əlavə edirəm. Sizlər isə elə bu məqamdaca videomu əgər bəyənməmisinizsə bəyən düyməsini basın, abunə deyilsinizsə abunə olun, kanalımı yaxınlarınızla bölüşün, fikirlərinizi rəy bölməsində yazın. Dəstək olan hər kəsə yenidən təşəkkür edirəm. Hazırladığımız kütlədən 2 qaşıq götürüb başqa bir qaba əlavə edirəm. Üzərinə 1 dolu çay qaşığı kakao və 1 çay qaşığı süd əlavə edib qarışdırıram. Eləyib bir kənara qoyuram. Hazırladığımız ağ kütləni yağladığımız soba listinə boşaldıram. Bərabər şəkildə hər tərəfinə yaxşıca yayıram. Və üzərinə gözəl görünməsi üçün kakaolu qarışımı krem sıxma torbasına əlavə edirəm. Ucunu biraz kəsirəm və bu şəkildə üzərinə bəzəklər vururam. Gördüyünüz kimi çubuqla da bəzəkləri daha da gözəlləşdirirəm. Əvvəlcədən isidilmiş 180 dərəcəlik sobada alt üst rejimdə biskvitimizi bişməyə qoyuram. Və gördüyünüz kimi piroqumuz artıq bişdi, hazırdır. İlk istisinin çıxması üçün biraz gözləyirəm. Və arası üçün mən bişmiş qatlaşdırılmış südlə adi qatlaşdırılmış südü bir-birinə qarışdırıb bu şəkildə dadlı bir krem əldə edirəm. Hazırladığımız piroqu 2 hissəyə ayırıram. Tam ortadan ayırmağa diqqət edin. Və bir digərini götürüb hələlik bir kənara qoyuram. Digər biskvitin isə alt hissəsini çevirib üzərinə hazırladığımız kremdən çəkirəm. Siz istəsəniz əvəzində cem də çəkə bilərsiniz. Hər halda çox dadlı olur və yaxud da bişmiş qatlaşdırılmış südü tək çəkə bilərsiniz. O zaman da fərqli və dadlı piroq olur. Digər hissəsini də onun üzərinə qoyuram və hazırdır. İstədiyiniz formada kəsib servis edə bilərsiniz. Çox ləzzətli olur. Mütləq hazırlayın.